Braziliya Silahlı Qüvvələri Qayan ilə sərhəddə əlavə 2000 hərbiçi yerləşdirəcək. Bu barədə Reuters agentliyi mənbələrinə istinadən məlumat yayıb. Qeyd olunub ki, həmin hərbiçlər sərhəddə patrul xidmətinə kömək edəcəklər. Həmçinin əlavə olunub ki, ölkənin şimalında yerləşən Rorai məhsatatında motatıcı və artilleriya bölmələri ilə yanaşı zirehli texnikaların sayı demək olar ki, 3 dəfə artırılıb.